Ordu hər bir ölkənin təhlükəsizliyinin qarantıdır. Tarix də dəfələrlə sübut edib ki, güclü, qüdrətli ordusu olmayan dövlət müstəqilliyini qoruyub saxlamaq iqtidarında deyil. Ona görə də hər bir azad, müstəqil dövlət öz ordusunun nüfuzu ilə tanınır. Qədim və zəngin dövlətçilik ənənəsinə malik Azərbaycanda da ordu quruculuğu daim prioritet məsələlərdən olub. 1918-ci il iyunun 26-sında Azərbaycan Xalq Cumhuriyyəti Nazirlər Şurasının qərarı ilə ilk müntəzəm hərbi hissə, Əlahiddə Azərbaycan Korpusu yaradılıb. Həmin il mayın 28-sində qəbul edilmiş istiqlal bəyannaməsində qeyd edilir ki, Azərbaycan özünü xarici müdaxilələrdən müdafiə etmək, daxili düşmən qüvvələrini zərərsizləşdirmək üçün nizami orduya malik olmalı, özünün silahlı qüvvələrini yaratmalıdır. Hökumət tərəfindən 25 min nəfərlik ordu yaratmaq vəzifəsi irəli sürüldü. Oktyabrın 23-də Hərbi Nazirliyin yaradılması haqqında qərar qəbul edildi. Dekabr ayının 26-sında Rus ordusunda xidmət etmiş Rus artilleriya general-leytinantı Səməd bəy Mehmandarov hərbi nazir təyin olundu. Qısa müddətdə Milli Ordu Osmanlı Dövlətinin Qafqaz İslam Ordusu ilə birlikdə Bakını və ətraf qəzaları erməni başevik işğalından azad edə bildi. Lakin Xalq Cumhuriyyətinin süqutu ilə Azərbaycanın hərbi nazirliyi də ləğv olundu. Bundan sonra Azərbaycanda yeni milli ordunun formalaşdırılması düz 70 il sonraya təsadüf etdi. 1991-ci ildə dövlət müstəqilliyinin bərpasından sonra Azərbaycan ordusunun yaradılması haqqında qərar qəbul edildi. Ulu Öndər Heydər Əliyevin 1998-ci il 22 may tarixli qərarına əsasən 26 iyun Silahlı Qüvvələr Günü elan olundu. Ölkəmizdə güclü, nizami və yüksək döyüş hazırlığına malik ordunun yaradılması və inkişafı ümummilli lider Heydər Əliyevin adı ilə bağlıdır. Dahi şəxsiyyətin ölkəmizdə ilk dəfə siyasi hakimiyyətə gəldiyi 1969-cu ildən başlayaraq, digər sahələrdə olduğu kimi, ordu quruculuğu istiqamətində də mühüm addımlar atılıb. Görkəmli dövlət xadiminin uzaq görən siyasəti nəticəsində Cəmşid Naxçıvanski adına hərbi liseyin yaradılması mühüm əhəmiyyət daşıyırdı. Ulu öndərimiz Azərbaycanın nə vaxtsa müstəqil olacağını bilirdi və ordu quruculuğuna Sovet dövründə çox belə diqqət yetirirdi. Birinci hakimiyyəti dövründə Ulu öndərimiz Azərbaycanda Cəmşid Naxçıvanski adına hərbi liseyin yaranmasına nail olmuşdu. Həmin o Cəmşid Naxçıvanski adına hərbi liseyin məzunlarının bizim müstəqillik dövründə Azərbaycan ordusu quruculuğunda çox böyük rolları oldu. Ulu öndərimiz Heydər Əliyev bu kadrlardan çox yerli yerində istifadə etdi və Azərbaycanda artıq nizami ordu quruculuğuna start verildi. Dahi liderin birbaşa təşəbbüsü ilə hazırlanan hərbiçi kadrlar sonradan müstəqil Azərbaycanın qüdrətli milli ordusunun peşəkar heyətini təşkil edir. 90-cı illərin əvvəllərində Ulu Öndərin rəhbərliyi ilə ordunun yaradılmasına ilk dəfə Naxçıvanda başlanıldı. Belə ki, xalqımızın böyük oğlu Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri seçiləndən cəmi 4 gün sonra 1991-ci il sentyabrın 7-sində Naxçıvan Muxtar Respublikası Dövlət Müdafiə Komitəsini yaratdı. 1992-ci il sentyabrın 19-unda Naxçıvan Muxtar Respublikası Ali Məclisində Naxçıvan Muxtar Respublikasının müdafiəsinin və sərhədlərinin qorunmasının təşkili haqqında qərar qəbul edildi. Həmin ilin oktyabr ayının 9-unda isə Naxçıvan şəhərində ilk hərbi parad keçirildi. Öz müstəqilliyini 1991-ci il oktyabrın 18-də bərpa etmiş Azərbaycan böyük təhdidlərlə Ermənistan tərəfindən torpaq iddiaları, təcavüzlə, eləcə də mürəkkəb sosial-iqtisadi, ictimai-siyasi vəziyyətlə üzləşdi. Baş verən bu hadisələr təbii olaraq
ordu quruculuğuna mənfi təsir göstərir, ağır zərbələr vururdu. Təəssüflə qeyd eləməliyəm ki, ordumuz, silahlı qüvvələrimiz həm kifayət qədər silah təchizatında geri qalırdı. Həmçinin də orduda nizam intizam, orduda peşəkarlıq, vahid rəhbərlik faktiki olaraq çox aşağı səviyyədə idi. Bu da düşmənə qarşı mübarizədə öz mənfi təsirini göstərirdi. Vahid komandanlıq prinsipləri ilə idarə olunmayan silahlı birləşmələr müxtəlif qrupların əlində cəmləşmişdi. Düşmənlə döyüşən ordu daxili intriqaların qurbanına çevrilmişdi. Həmin dövrdə Azərbaycanı uçuruma aparan, bölünmək, məhv olmaq təhlükəsi ilə üz-üzə qoyan hökumət nümayəndələrinin səriştəsizliyi və yaratmaz fəaliyyətləri torpaqlarımızın Ermənistan silahlı birləşmələri tərəfindən işğalına gətirib çıxardı. ...1993-cü ilin iyununda xalqın istəyi və təkidi ilə Ulu Öndər Heydər Əliyevin yenidən Azərbaycanda siyasi hakimiyyətə qayıdışı qardaş qırğınının qarşısını aldı, xaos, anarxiya, özbaşınalığa son qoyuldu və vahid komandanlıq altında ordunun yaradılmasına başlandı. Biz müstəqil dövlətiyik bugün və biz müstəqil dövlətin müstəqil ordusunda xidmət edir bizim əskərlərimiz. Dövlət müstəqilini bərpa edəndən sonra ən mühüm vəzifələrimizdən biri müstəqil milli ordunun yaradılması olmuşdu. Azərbaycan ordusunun formalaşması suverenlik dövrümüzdə məhz Heydər Əliyevin adı ilə bağlıdır. Ordu Heydər Əliyevin rəhbərliyi ilə formalaşmağa başladı. Və qısa müddət ərzində Azərbaycan ordusunda silahlı qüvvələrdə köklü dəyişikliklər getməyə başladı. Nizam intizam yüksəldi, milli vətənpərvərlik hissi artdı, düşmənə müqavimət gücləndi və 94-cü ilin ilk aylarında artıq Azərbaycan ordusu Ermənistan ordusuna zərbələr vurmağa başladı. Onların hücumunun qarşısı alındı. Ayrı-ayrı insanların təsiri altında olan müəyyən hərbi qruplaşmaları tamamilə sıradan çıxarmaqla Ulu Öndərimiz 1995-ci ildən başlayaraq sözün həqiqi mənasında indiki möhtəşəm və şərəf duyduğumuz, gurur duyduğumuz milli ordunun təməlini qoydu. Əsası Ulu Öndərimiz tərəfindən qoyulan ordu quruculuğu işi bugün Azərbaycan Respublikasının prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Ölkəmizin dinamik inkişafı ordumuzun büdcəsinin artmasına nəticə etibarilə silahlı qüvvələrimizin döyüş arsenalının ən müasir silah və texnika ilə təminatına şərait yaradıb. Silahlı qüvvələrimizin Ali Baş Komandanı Cənab Prezident İlham Əliyevin vaxtında isə həm peşəkarlığın artırılması sayəsində, həm müasir silahlarla təchizat sayəsində, sosial problemlərin həlli sayəsində çox ciddi işlər görüldü. Biz məmnuniyyət hissi ilə deməliyik ki, ayrı-ayrı tarixi mərhələlərdə Ulu Öndərimizin və Cənab Prezidentimizin hakimiyyətin ilk illərində ordu quruculuğu sahəsində müəyyən addımlar atılsa da, lakin o özünün daha yüksək, daha ciddi inkişaf mərhələsinə Cənab Prezidentin Müdafiə Nazirliyində aparmış olduğu islahatlardan, kadr dəyişikliyindən sonra oldu. Büdcədə ona ayrılan vəsaitin miqdarı xeyli dərəcədə artırıldı və ordumuz ən müasir silahla təhsil edilməsi üçün xüsusi proqram hazırlandı. Unikal bir addım atılaraq ölkəmizdə Müdafiə Sənaye Nazirliyi formalaşdırıldı. İndi artıq bizim ordumuz təkcə xaricdən alınan ən müasir silahlarla təhsil olmaqla bərabər, həm də özümüzün istehsal etmiş olduğumuz hərbi sursatla bugün düşmənlə üz-üzədir. Silahlı qüvvələrdə aparılan islahatlar, bir sıra mühüm istiqamətlərlə yanaşı, hərbi qulluqçuların hüquqlarının müdafiəsi baxımından da mühüm əhəmiyyətə malikdir. Məqsədyönlü tədbirlər, həmçinin hərbi qulluqçular arasında nizamnamədən kənar münasibətlərin qarşısının alınmasına və döyüş hazırlığına ayrılmış vaxtın daha səmərəli istifadəsinə xidmət edir. Bugün qarşıda dayanan əsas vəzifələrdən biri Prezident Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə silahlı qüvvələrin daha da modernləşdirilməsi və ordunun qüdrətinin artırılmasıdır. Azərbaycan ordusu bugün dünya orduları sırasında ön sıralardan birindədir. Hərbi hissələr qürur hissi verir. Azərbaycan ordusu ən yeni silahlarla təmin olunur. Əskərlərin, zabitlərin, generalların əhval ruhiyyəsi yüksək səviyyədədir. Onlar hər bir zaman Ali Başkomandanın verdiyi əmrləri
gözünü kırpmadan icra edecekler. 2018. yıl iyunun 26'sında Bakı'da Ali Başkomandan Cenab-ı İlham Əliyevin iştirakı ilə silahlı qüvvələrin yaranmasının 100 illiyinə, həmin ilin sentyabr ayının 15-də Bakı şəhərinin azad edilməsinin 100 illiyinə həsr olunan hərbi paradlarda nümayiş olunan silah və döyüş texnikaları. Aprel döyüşlərində və günlük əməliyyatında əldə olunan uğurlar bir daha sübut etdi ki, silahlı qüvvələrimiz maddi texniki təchizat və döyüş qabiliyyəti baxımından Cənubi Qafqazın ən güclü ordusudur. Ötən dövrdə ölkəmiz ordu quruculuğu sahəsində uğurlu yol keçib. Artıq Azərbaycan ordusu döyüş qabiliyyətinə görə dünyanın 50 ən güclü orduları sırasında yer alıb. Ordumuzun güclü ordular sırasında yer almasında mütəmadi keçirilən geniş miqyaslı hərbi təlimlərin də müstəsna əhəmiyyəti var. Əməliyyat taktiki təlimlərdə ordumuzun şəxsi heyəti peşəkarlıq səviyyəsini və döyüş qabiliyyətini daha da artırır, qarşıya qoyulan hər hansı tapşırığın icrasını dəqiq və uğurla icra etmək vərdişlərinə yiyələnir. Ordumuzun hərbi qulluqçuları eyni zamanda qonşu dövlətlərlə birgə təlimlərdə, o cümlədən Avropada keçirilən çoxmillətli taktiki təlimlərdə iştirak edir və nizam intizamı, dayanıqlığı, cəsarəti və verilən tapşırıqların öhdəsindən peşəkarlıqla gəlməsi ilə daim diqqət çəkir. Bütün bunlar isə ötən dövrdə reallaşdırılan islahatların nəticəsinin nə qədər uğurlu və düşünülmüş olduğunu bir daha sübut edir. Silahlı qüvvələrin hazırlıq planına uyğun olaraq bütün qoşun növlərinin cəlb olunması ilə müxtəlif səviyyələrdə gecə və gündüz geniş miqyaslı döyüş atışlı təlimlər keçirilir. Bu təlimlər birlik və birləşmələrin idarə edilməsini, qarşılıqlı fəaliyyətini, əməliyyat imkanlarını və döyüş qabiliyyətini daha da artırır. Azərbaycan hərbiçiləri NATO-nun sülh naminə tərəfdaşlıq proqramı çərçivəsində təşkil olunan müxtəlif ixtisas artırma və təlim kurslarında da yaxından iştirak edir. Ölkəmizin NATO ilə əlaqələri fərdi tərəfdaşlığın fəaliyyət planı çərçivəsində də daim inkişaf edir. İl ərzində 2000-dən çox Azərbaycan hərbiçisi NATO proqramlarında və digər ikitərəfli əməkdaşlıq proqramlarında iştirak edir, ən son hərb yeniliklərini mənimsəyirlər. 1997-ci ildən Azərbaycanın hərbi təhsil müəssisələri NATO standartlarına keçib. Silahlı qüvvələrimizin tərkibində yaradılan sülh məramlı hərbi hissə NATO xətti ilə həyata keçirilən hərbi humanitar aksiyalarda fəal iştirak edir, münaqişə ocaqlarında təhlükəsizliyin, sülhün təminatına əsgəri dəstək verirlər. Bugün Afqanistanda Azərbaycan ordusuna ən həlledici məsələlər tapşırılıb və Azərbaycan ordusu da çox ləyaqətlə bunu yerinə yetirir. NATO-nun baş qərargah rəisi dəfələrlə Azərbaycan ordusunun bu yüksək keyfiyyətləri ilə bağlı bütün 56 dövlətin qarşısında çıxış edib. Azərbaycan Respublikasının Müdafiə Nazirliyi regionda və region xaricindəki strateji tərəfdaş ölkələrin silahlı qüvvələri ilə regional təhlükəsizliyin təmin olunması, beynəlxalq strateji əhəmiyyətli layihələrin mühafizəsi və beynəlxalq təhlükəsizliyə töhfə vermək məqsədi ilə çoxtərəfli əməkdaşlıq həyata keçirir. Ölkə başçısı, Silahlı Qüvvələrin Ali Başkomandanı Cənab İlham Əliyevin ordu quruculuğu sahəsində həyata keçirdiyi tədbirlərin davamı olaraq Naxçıvan Muxtar Respublikasının təhlükəsizliyinin qorunması məqsədi ilə
Azərbaycan Respublikası Müdafiə Nazirliyi haqqında əsasnamənin təsdiq edilməsi barədə 2013-cü il 18 dekabr tarixli fərmanla 5-ci Ordu Korpusunun əsasında əlahiddə ümumqoşun ordu yaradıldı. Bu əlamətlər hadisə Naxçıvanın müdafiə potensialının, hərbi hissələrin döyüş hazırlığının daha da yüksəlməsinə əsaslı zəmin yaratdı. Silahlı qüvvələrin bütün qoşun növlərində həyata keçirilən geniş miqyaslı hərbi islahatlar nəticəsində hərbi kadr potensialı artıb, hərbi qulluqçuların sosial məişət şəraiti yaxşılaşıb. İslahatlar döyüş hazırlığı, hərbi təhsil, tərbiyəvi iş, hərbi tibdə daxil olmaqla ordu quruculuğunun bütün sahələrini əhatə edir. Təsadüfi deyil ki, müasir texnologiyaların tətbiqi ilə qoşunlarda yaradılan komanda idarəetmə məntəqələri silahlı qüvvələrin bütün qoşun növlərinin dayanıqlı, operativ və fasiləsiz idarə olunmasına, fəaliyyət göstərməsinə imkan yaradır. Qoşunların, xüsusən də düşmənlə birbaşa təmaslı olan bölmələrin yeni növ silah, döyüş texnikası və mövcud digər hərbi vasitələrlə təchiz edilməsi əməliyyat imkanlarının manevr qabiliyyətinin artmasına öz təsirini göstərir. Raket və artilleriya qoşunlarının silahlanmasına daxil edilən müasir komplekslər və sistemlər qoşunların döyüş qabiliyyətini xeyli yüksəldib ki, bu da öz növbəsində düşmənin canlı qüvvəsini, döyüş texnikasını və hərbi infrastrukturunu uzaq məsafələrdən məhv etmək imkanları yaradıb. Hərbi hava qüvvələrinin döyüş imkanlarının təkmilləşdirilməsi, aviabazaların və aerodromların yenilənməsi üzrə həyata keçirilən işlər, eyni zamanda zenit raket, radiotexniki hərbi hissələrin müasir müdafiə sistemləri ilə təchizatı, hava məkanımızın etibarlı müdafiəsini düşmən hədəflərinin vaxtında aşkarlanaraq dərhal məhv edilməsini təmin edir. Dövlətimizin diqqət və qayğısı nəticəsində son illər hərbi qulluqçular və onların ailə üzvləri mindən çox müasir, rahat, tam təmirli xidməti və daimi mənzillərlə təmin olunub. Cəbhəboyu zonada yeni hərbi şəhərciklər, əsgər yataqxanaları, yeməkxanalar, hamam çamaşırxana kompleksləri, digər xidməti və inzibati binalar inşa edilib və bu proses bugün də davam etdirilir. Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyevin göstərişinə əsasən, Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Hərbi Məsələlər Şöbəsinin müdiri General Polkovnik Məhərrəm Əliyev, Müdafiə Naziri General Polkovnik Zakir Əsanov və Nazirliyin digər rəhbər heyəti mütəmadi ön xəttə yerləşən hərbi hissələrdə olur, hərbi qulluqçularla görüşür, onların xidməti şəraiti ilə maraqlanırlar. Dövlətimizin başçısını, millətimizi əmin etmək istəyirəm ki, Azərbaycan ordusu torpaqlarımızın işğaldan azad olunması üçün tam hazır vəziyyətdədirlər və əmri gözləyirlər. Bugün Azərbaycan silahlı qüvvələri Azərbaycan Respublikasının ərazi bütövlüyü qorumağa hazırdır. Bizim əsgər döyüşçü əsgərdir. Bizim əsgər vətəninə, xalqına, dövlətinə, dövlətçiliyinə xidmət edən əsgərdir. Qəhrəman əsgərlərimizin və zabitlərimizin əli ilə daşınan üç rəngli bayrağımız işğal olmuş torpaqlarımızda dalğalansın. Bu qələbə uzaqda deyil, biz bu qələbəni şahid olacağıq. Azərbaycan ordusunu, onun rəhbərliyini, şəxsi heyətini bu münasibətlə təbrik edirəm, ən xoş arzularımı bildirirəm. Əziz əsgərlər, hörmətli çavuşlar, gizirlər, miçmanlar və zabitlər. Silahlı qüvvələrin yaranmasının 102-ci il dönümü münasibəti ilə ürəkdən təbrik edirəm. Sizə can sağlığı, xidmətinizdə uğurlar. İşğal olunmuş torpaqlarımızın azad edilməsində qələbə sevinci arzu edirəm. Veteranlarımızı bu bayram günündə təbrik edirəm. Gənc nəsli vətənpərvərlik ruhunda tərbiyə olunmasında onların böyük xidmətləri var. Vətən yolunda, vətənin azadlığı yolunda şəhid olan insanlarımızın əziz xatirəsini dərin ehtiramla yad edirik.
Mən 26 iyun ordu günü münasibətilə bütün əsker və zabitlərimizi təbrik edirəm. Azərbaycan ordusunu, orada xidmət edən bütün insanları təbrik edirəm. Onlara uğurlar diləyirəm, can sağlığı arzulayıram. Həmişə olduğu kimi onların yüksək döyüş ruhu onları heç vaxt tərk eləməz. Bugün hər bir azərbaycanlı ordumuzun gücü ilə fəxr edir. Ordumuzun döyüş və vətənpərvərlik ruhu təmas xəttində düşmənin təxribat xarakterli hərəkətlərinə vaxtında layiqli cavab verilməsi ilə qürur hissi yaşayırlar. Ölkəmizdə xalq ordu birliyi onu deməyə əsas verir ki, Azərbaycan əskərinin xalqımıza qələbə sevincini yaşadacağı gün uzaqda deyil.